sualınıza təkən olaraq belə bir sual vermək istəyirdim. Hərəkət mi zamanı yaradır, zaman mı hərəkəti yaradır? Zaman, yəni bildiyimizə görə dayanır. Bəli, zamanın teorik olaraq dayana biləcəyi keçmişə səyahət, gələcəyə səyahət və sıfır zaman dediyimiz bu mümkündür. Sadəcə, bunlar teoridədir. Burada əsas məsələ Albert Einstein'in ümumi nisbi nəzəriyyəsindən yola çıxdığımız o işıq sürətinə çatma məsələsidir. Və zaman, fəza məkanlar dediyimiz kimi bir yerdə olduğunu, tamam. Ona görə zamanda dayanma dediyimiz şeydir, tam olaraq nəyi anlatmağa çalışırsınız, onu desəz, kömək edin. Yəni zamanda dayanma olaraq nə kimi düşünə bilərik? Cisimin dayanması yoxsa? Hər hansı bir hərəkət olacaq və mən çox sürətlə hərəkətin yanına keçəndə bir də oturub baxacaq hərəkətə. Aha. Mən o hərəkəti daha mı tez görəcəm, yoxsa oturub baxam daha tez görəcəm? Çünki mən də hərəkətdəyim zaman. Hə, hərəkət, bu fizikada şu an nisbi sürət, sürətlərin toplanmasına oxşadır. Təbii ki, sükunətdə olan sistemə görə, siz də hərəkət edirsinizsə, sizin ona nəzərin sürətiniz var. Məsələn, bu bildiyimiz orta metod çay qayıq sualları kimi düşünülə bilər. Amma dayanan bir sistemlə sizin üçün keçən zamanla, dayanan bir sistem üçün keçən zaman eynidir. Təbii ki, əgər siz sürətiniz işıq sürətinə yaxın deyilsə. Yəni bunu Newton fizikası kimi əlaqələndirə bilərik. Klassik fizika çərçivəsində demək istəyirəm çox qısa. Kiçik sürətlərlə, yəni sizin də gördüyünüz hadisənin keçən zaman hərəkətdə olan və ya sükunətdə olan eyni olacaq. Onda təbii ki, işıq sürətlərinə yaxınlaşdırsa, zamanda ləngimələr, zamanda qısalmalar, bax o onda artıq baş verir. Təbii ki, məsələn, indi zaman gedilən yol, zaman məsələləri var, hərəkət məsələləri var. Yəni, sürət artdığı zaman zaman qısalır. Məsələn, siz bir məsafəni saatda 10-la yox, saatda 100-lə getsəniz, təbii daha qısa zamanda gedəcəksiniz. Bu başqa. Amma sizin verdiyiniz suala görə, hərəkətdə olan bir sistem və ya dayanan bir sistem üçün baş verən hadisələr, onların zaman intervalları təbii ki, bu dediyimiz makroskopik fizika, yəni Newton fizika çərçivəsində eyni baş verir. Sinxron zamanlılıq, hətta Galileinin prinsipi falan da bundan elə ortaya çıxmışdır. Sağ olun, çox sağ olun. Bax, siz seçdiniz, siz seçdiniz, elə mi? Gildir bərabərliyini qorumaq üçün. İndi baxın. Mən bir şey deyim, Nicav şagirdimiz deyil. Alamadan verir sənə sual verir. Belə deyim, kainatı yaradan enerji Big Bang nəzəriyyəsinə görə dediyimiz kimi, Big Bang'dan əvvəl bilmədiyimizə görə müxtəlif məsələn fikirlər ortaya çıxır ki, məsələn, periodik saykıllar nəzəriyyəsi var. Yəni, əslində bu enerji həmişə var idi. Sadəcə müxtəlif hava bölündü. Yaxud boşluğun özü mənfi yüklü enerjidir. Məsələn, boşluq dediyimiz negatif bir enerjidir. Yəni, bu enerji zaten var. Kainatda bu enerjinin sonsuz zaman gedən xətti var. Orada bir yana. Və biz onun formalarını görürük. Məsələn, fikir verirsən, istilik dediyimiz enerji, daxili enerji, avtomobillərdə mexaniki enerjiyə çevrilir. Bax, fikir ver, itmədi. Və ya yaranmadı, itmədi. Sadəcə niyədir? Forması. Deməli, Big Bang'dan əvvəl enerjinin olub-olmama sualı hələ tam açıqlana bilmir. Amma müxtəlif fikirlərdən biri budur ki, ya boşluq dediyin şey mənfi yüklü enerji ilə dolu idi, tamam mı? Orada sadəcə müxtəlif proseslərin kainatın yarama mərhələlərində, tamam mı? Kvant dalğalanmaları nəticəsində ortaya çıxan bu enerjini biz hal-hazır istifadə edirik, onun formlarını görürük. Ya da ki, periodik saykıllar nəzəriyyəsi. Yəni, bir kainat bitir, o birisi başlayır. Biri bitir, o birisi başlayır. Onun enerjisi bunu yaradır. Bu da başqa bir maraqlı ortaya çıxır ki, sıfır həcmdə bu boyun enerjimiz olur. Tamam. Sən kainat yaradır.